öncə onu da nəzərinizə çatdıraq ki, kanalımız erməni dığaları tərəfindən şikayət olunur. Bizə dəstək üçün kanalımıza abunə olub videonu bəyənib və şərh yazmağı unutmayın. Ukrayna Prezidenti Volodymyr Zelenski Kırım məsələsini Rusiya ilə müzakirə etməyə hazır olduğunu bildirib. O, bunu Kırımın və Donbasın gələcəyi ilə bağlı məsələyə aydınlıq gətirərkən deyib. Bildirib ki, Kırım və Donbasda gələcəkdə insanların necə yaşayacağını müzakirə etmək və hansısa kompromisə getmək olar. Putinin Ukrayna məsələləri üzrə köməkçisi Medinski də bəyan edib ki, Kırım və Donbas məsələsində ümumi razılığa gəlmək olar.